açı söhbete başlayırıq. Qarşılayın Sevinç Osmanqızı. Axşamınız xeyir. Bugün biz demokrasiyanın təməl daşlarından biri olan siyasi partiyalar və onların fəaliyyətindən danışacağıq. Azərbaycan Venesiya Komissiyasına siyasi partiyalar qanununa təkliflər paketini təqdim edib. İndi söz Avropalı və beynəlxalq ekspertlərin olacaq. Bəs Azərbaycanın özündə bu təkliflər paketinə reaksiya necədir? Bu, Azərbaycanda siyasi partiyaların müstəqil fəaliyyəti və demokratiyanın inkişafı yolunda irəli atılan addım olacaqmı? Bugün biz bu mövzunu əks qütblərdə dayanan iki siyasətçi ilə müzakirə edəcəyik. Qarşılayın ilk qonağımız İlqar Məmmədov. Mən İlqar Məmmədov. Partiyalar haqqında Azərbaycan qanunvericiliyinin dəyişməsi prosesinin özündən əleyhinəyəm. Çünki o, Azərbaycanı demokratik standartlara uyğunlaşdırmayacaq. İlqar Məmmədov 1970-ci ildə anadan olub. 1993-cü ildə Lomonosov adına Moskva Dövlət Universitetinin tarix fakültəsini və 1997-ci ildə Budapeştdə Mərkəzi Avropa Universitetinin siyasi elmlər fakültəsini bitirib. 1998-2003-cü illərdə Milli İstiqlal Partiyasının sədr müavini kimi çalışıb. 2010-cu ildən Respublikaçı Alternativ Real Hərəkatının həmsədridir. Çox sağ ol İlqarım. Qısa nəyə görə? Ona görə ki, Azərbaycan xalqı ilə məsləhətləşmələrdə deyil, hansısa beynəlxalq təşkilatlarla sirli müzakirələrdə, ictimaiyyətdən uzaq və qapalı müzakirələrdə edir və biz heç bir şey bilmirik ki, orada nə müzakirə olunur, kimlərlə müzakirə olunur. İlk növbədə belə qanunvericilik aktları azərbaycanlılarla müzakirə olunmalıdır, Azərbaycan vətəndaşları ilə. Başqa vaxt görürsən ki, Azərbaycan iqtidarı müxalifəti digərlərini tənqid edir ki, xaricilərlə hansısa müzakirələr aparırsınız. Amma indi görürük ki, Azərbaycanın sırf iç işi olan, daxili işi olan siyasi partiyalar haqqında qanun ilk öncə hansısa beynəlxalq təşkilata müraciətlə niyə Azərbaycanlıların rəyi ilk öncə soruşulmur? Çox sağ ol, təşəkkür edəm İlqar müəllim. Çox sağ ol. Bizim qarşılığın ikinci qonağımız isə Zahid Oruc. Mən Zahid Oruc. Elə hesab edirəm ki, Azərbaycan cəmiyyətinə və siyasi həyatına yeni qanun son dərəcə vacibdir. Zahid Oruc 1972-ci ildə anadan olub. 1989-cu ildə Azərbaycan Texnik Universitetinə daxil olub. 1997-ci ildən Ana Vətən Partiyası sədrinin siyasi məsələlər üzrə müavinidir. 2001, 2005 və 2010-cu illərdə Azərbaycan Respublikası Milli Məclisinin deputatı seçilib. Çünki ötən dövr ərzində ictimai-siyasi münasibətlər sistemi dəyişmişdir. Və siyasi sistemi təkmil eləmək üçün, cəmiyyət həyatına yeni qüvvələri çıxarmaq üçün, yeni münasibətləri meydana gətirmək üçün yeni qanun gərəkdir. Çox sağ ol, təşəkkür edirəm. İlqar müəllim, siz özünüz siyasi partiya deyil, siyasi hərəkatın, real hərəkatın həm təsisçisi və həm sədrisiz. Yəni, siz siyasi partiya yaratmaq fikrindən, ideyasından yan keçmişsiniz. Yəqin ki, bunun üçün hansısa maniyələr olub. Olubsa, bu maniyələr nədir? Birincisi, biz ictimai hərəkatıq, ictimai siyasi hərəkatıq və əslində istəsəydik siyasi partiya kimi qeydiyyat üçün müraciət edərdik. Amma bunun üçün heç bir əsas biz görmürük, yəni maraq biz görmürük. Niyə görə? Çünki siyasi partiyanın qeydiyyatı bizə nə verir? Bizə heç bir üstünlük vermir. Bizə hər hansı bir, biz öz adımızla onsuz da tanıyırıq, Respublikaçı Alternativ Hərəkatı adı ilə tanınırıq, real adı ilə tanınırıq və bizə tanınmaq kifayətdir ki, biz öz ictimai, siyasi, digər fikirlərimizi ictimaiyyətə çatdıraq və onlardan ya dəstək qazanaq, ya sual qəbul edək və ya ümumiyyətlə ictimaiyyətlə diyaloga girək. Bizim üçün qeydiyyat hal-hazırda heç bir şey vermir və bunun arxasında bir fəlsəfi mövqədə durur. Çünki siyasi partiya təməldə nədir? Bir ideoloji cərəyandır. Bunun
dövlət tərəfindən qeydiyyatı sırf formallıq olmalıdır əslində. Bizdə isə belə düşünülür ki, siyasi partiya dövlət qeydiyyatından keçibsə, o var. Siyasi partiya dövlət qeydiyyatından keçməyibsə, o mövcud deyil. Bu tamamilə yanlış mövqedir və Azərbaycan qanunvericiliyi də həmin o yanlış mövqeyə əsaslanır. Biz sübut eləmək istəyirik ki, siyasi partiya, ictimai hərəkat, digər qurum o dövlətin icazəsini istəmir. O ya mövcuddur, ya mövcud deyil. Biz mövcuduq. Çox təşəkkür edirəm. Mən xatırladım ki, biz tərəflərə bərabər imkanlar vermək üçün eyni vaxt ayırırıq və maksimum bundan ötürü dəqiqə yarımdır. Amma məlumatınız olsun ki, biz qısa cavabları daha çox sevirik. Zaten siz eşitdirsiniz İlqar müəllimin cavabını və o hesab edir ki, siyasi partiya formallıqdır. Formallıqdır mı? Xeyr. Əslində, bəlkə də Azərbaycanda partiyalaşma elə bir səviyyədə gedə bilərdi ki, Azərbaycan cəmiyyəti özünün taleyini, gələcək həyatını, dövlət idarəçiliyində iştirakını məhz o qüvvələrin hesabına görsün. 90-cı illərdə partiyalar dövlət çevrilişinə cəhddə iştirak elədilər. Kadr korpusu formalaşdıra bilmədilər. Azərbaycan cəmiyyəti üçün yeni ideyaları çıxara bilmədilər. Partiyalar daha çox bir şəxsin iradəsi üzərində quruldu. Alternativsiz oldular. Demokratiyaya geniş meydan verə bilmədilər. Yalnız yeni Azərbaycan partiyasını çıxmaq şərtindən Azərbaycan insanı səssiz qaydada onları, həmin partiyaları tərk elədi. Və hörmətli İlqar bəyin də keçmişdə təmsilçi olduğu AMİP adında bir siyasi təşkilatın bugün cəmiyyət həyatına verə biləcəyi heç nə olmadı. Belə bir dönəmdə bəlkə də bir çoxları hesab edir ki, qanun dəyişməlidir, bununla hər şey dəyişəcəkdir. Amma partiyaların quruluş modeli, idarəçilik prinsipləri, onların cəmiyyət həyatına çıxma üsulları, formaları dəyişməlidir ki, və eyni zamanda liderlər adlanan şəxslər də dəyişməlidir ki, Azərbaycan cəmiyyət həyatı onlardan demokratiyanı daha çox əxs eləsin, yeni ideyalar əxs eləsin, özünün onlar vasitəsilə iradəsini meydana çıxarsın. Yəni, bu variant ümumiyyətlə sizin üçün məqbuldurmu? Yəni, partiya deyil, faktiki olaraq siyasi partiyanın fəaliyyət göstərir, lakin qeydiyyatı yoxdur. Bu mümkündür, lakin elə hesab edirəm ki, əslində... Özünün cəmiyyətə bir lider keyfiyyətində çıxara bilməmək, komandanı qura bilməmək, ətrafına strukturlaşmış bir Azərbaycan cəmiyyətinin əyalətinə qədər gedib çatan qüvvələri çıxara bilməməkdən bəzən klub kimi fəaliyyət də normaldır. Çox sağ olun, Zahid müəllim. Bəzən klub kimi fəaliyyət göstərmək. Razısınızmı bundan? Bu, istəyirsiniz adın klub qoyun, istəyirsiniz nə qoyursunuz qoyun. Əsas odur ki, siyasi, ictimai fikirlər ortalığa qoyulsun, alternativlər ortalığa qoyulsun və ictimai dəstək qazansın. Siyasi partiyanın funksiyası budur. Azərbaycanda siyasi partiya sistemi niyə məhv oldu? Yeni Azərbaycan partiyası daxil olmaqla. Bəyəm, yeni Azərbaycan partiyası siyasi təşkilatdır, siyasi partiyadır. Partiyanın içində hansısa ideoloji müzakirələr gedir, hansısa siyasətlər formalaşır, sonra o siyasətlər güya ki, reallaşdırılır, dövlət idarəçiliyinə daxil olunur. Xeyr, bir icra aparatıdır, bir də ki, rayon təşkilatlarıdır. Otururlar seçkidən seçkidə insanların ayaqlarını mobilizasiya edirlər, səfərbərliyə edirlər. Və salam, Yeni Azərbaycan Partiyasına siyasi partiya demək olar mı sözünün əsl mənasında? Xeyr. O da əslində faktiki olaraq heç nazirlik də deyil, bir dövlət komitəsidir. İstəyirsinizsə, insanların seçkidən seçki ayaqlarının səfərbər olunması üzrə bir dövlət komitəsidir. Mahiyyətinə görə. Siyasi partiya o qurumdur ki, onun içində ideoloji proses gedir, onun içində siyasi proses gedir və bu siyasi proses orada yaranan, doğan ideyalar inkişaf etdirilir, ictimaiyyətə çıxarılır, tartışılır və dəstək qazanır və ya qazanmır. O artıq başqa məsələdir. Razısınız mı? Çox sağ ol, Sevdər müəllim. Əslində, Yeni Azərbaycan Partiyası klassik partiya modelinin bütün tələblərinə, atributlarına cavab verir. İdeya istehsalına görə də, Azərbaycan cəmiyyətinə çıxarılan kadr korpusuna görə də, hökumət idarəçiliyində, iştirak səviyyəsində görə də, bütün parametr üzrə Yeni Azərbaycan Partiyası bütün digər partiyalardan son dərəcə güclüdür. Amma siz yaxın nümayəndəsi deyilsiniz, siz başqa partiyanın nümayəndəsi deyilsiniz. Əlbəttə ki, Yeni Azərbaycan Partiyasından sonra ikinci hakimiyyət partiyasının, o cümlədən mənim də təmsil elədiyim Ana Vətən Partiyasını qurmaq son dərəcə çətindir. Çünki cəmiyyət həyatına təkcə ideyalar çıxarmaqla deyil, eyni zamanda onların gələcək maraqlarını, mənafələrini daha ciddi şəkildə qorumaq üçün də başqa fəaliyyət lazımdır. Partiya nədir?
Bu sözün biraz obrazlı mənasında ideya zavodudur. Ama burada da var ideya fikir, zavodu. Fikir istehsalıdır. Burada da hərəkat var. Təşəbbüskarlıqdır. Yox, mənə də gəlir ki, bəlkə açıq deyim, özüm də təəccübləndim ki, baxmayaraq ki, əslində siyasiliyə əmsalına görə İlqar bəyin mövqeyini heç kim şübhə eləmir. Amma bir partiya tərəfi kimi polemika daha məhsuldar, daha bəlkə tartışılmalı və cəmiyyət üçün də faydalı olardı. Yəni partiyalı tərəf baxımından söyləyirəm. Azərbaycan cəmiyyətinə o partiyalar ki, ideya istehsal eləmirlər, eləməlidirlər, bunu bir çox hallarda etmirlər və bunun əvəzində Yeni Azərbaycan partiyasının hakimiyyətini, hakim partiyanı deməli, hədəf tutaraq üzərinə getmək, tənqidi və qara gürüşlü ruhda 90-cı illərin şüarlarından, slaqanlarından deməli, silahlanaraq fəaliyyət aparmaq praktikasından başqa bir şey görmürük. Çox sağ ol, təşəkkür edirəm. Razısın mı bundan? Birincisi, bizə 90-cı illərin məsuliyyətini qoymayın. Biz yeni bir təşkilatıq, yeni bir hərəkatıq. Nə 92-93-də hakimiyyətdə olmuşuq, nə heç bir o 90-cı illərin qatma-qarşıq dövrünün məsuliyyətini daşıyırıq. Onda gənc insanlardıq, gənc hərəkatçıydıq bəzilərimiz. Bəzilərimiz isə hələ ümumiyyətlə yetkinlik yaşına çatmamışdı. 20 il keçib üstündən və yeni bir nəsil formalaşıb. Biz yeni o nəslin bir hərəkatıyıq. Cümhuriyyətçi hərəkatıq. Bizim də deməli, ideyalarımız 1918-20-ci ildən doğur, 92-93-dən doğmur. Aydındır da. Yəni bizi fərqləndirməyinizi xahiş edirəm. Yəni mənim konkret ki, siz siyasi fəaliyyətlə məşğul deyilsiniz. Siz bu qara qrupçu. Siyasi fəaliyyətlə məşğul olmaq üçün arayışı deməli Ədliyyə Nazirliyi vermir. Sovet vaxtında belə bir fikir var idi ki, sən insansan, yox, sən insan deyilsən çünki sənin arayışın yoxdur. İndi Zahid bəyin də dediyi odur ki, sən siyasi partiya deyilsən, ona görə ki, sən Ədliyyə Nazirliyindən arayışın yoxdur. İstəmirəm mən o arayışı. Mən mövcudam. Necə ki Sovet vaxtında qürur duyan insan öz mövcudluğundan, həyatından, mövqeyindən qürur duyan azad insan deyirdi ki, mən arayışsız da varam, mövcudam, yaşayıram, fəaliyyət göstərirəm. Biz də elə. Bizə heç bir o arayış filan lazım deyil ki, biz icazə axtaraq, nə bilim, onların prosedurlarla bu qarşınıza çıxa biləcək problemlərlə bağlı deyil, bizə, deyil mi? Bizə heç bir o arayış bizə heç bir üstünlük vermir. Çox sağ ol, təşəkkür edirəm. Nəyə görə bu qrup adamlar qeydiyyatdan keçməlidirlər? Söz azadlığı var, azad toplaşmaq azadlığı var, sərbəst toplaşmaq nəyə gərəkdir təşkilatlanmaq? Sevinç xanım, doğrusu mən bilavasitə İlqar bəydən və onun çevrəsində olan yəni məhdud sayılı insanlardan məhz qeydiyyatdan keçmək və bir arayış almaq müraciətində bulunmadım. Mən yalnız həm də onu söylədim ki, bu cür qeydiyyatdan keçmişlər də yəni hətta deyilən o hüquqi adı almaq da cəmiyyət üçün xüsusi bir önəm daşımır. 52-yə qədər partiyanın qeydiyyatdan keçməsi 52 fərqli ideyanın, ideologiyanın, fərqli sistemlərin, fərqli baxışların, dövlət, millət həyatındakı fərqli iştirakın olduğunu zərur eləməyib. Biz yalnız 5-6 partiyanı hələ ki Azərbaycan siyasi həyatında aktiv şəkildə görməkdəyik. Belə olan təqdirdə o qeydiyyatı alın, maliyyələşmə hətta həyata keçirilsin. Bu, həmin şəxslərin sadəcə fərdi iddialarının maliyyələşməsi olacaqdır. Amma indiyə qədər belə bir maliyyələşmə olmayıb. İnşallah, bu da olacaqdır. Amma siz görəcəksiniz ki, o da bütün problemləri həll etməyəcəkdir. Azərbaycan siyasi sisteminin mükəmməl işləməsi, yəni hakimiyyət və hakimiyyət partiyası mövcuddur. Alternativlərsə boşdur və bunu klub, dərnək, bir beyin mərkəzi, bir siyasi institut səviyyəsində həyata keçirmək istəyənlər buyursunlar. Tənha vəziyyətində siyasətçi kimi bunu edənlər də var. Buna yaxud çalışanlar da var. Amma mən onu söylədim ki, Azərbaycan cəmiyyətində mənəvi hakimiyyət əldə eləmək, onların üzərində nüfuz əldə eləmək və bununla Azərbaycanın gələcək həyatında iştirak haqqını qazanmaq Ədliyyə Nazirliyindən yox, xalqın üzərindən, mövqeyindən keçərək müəyyənləşir. Mən bunu söylədim. Çox sağ ol, təşəkkür edirəm. Əgər bütün bunlar deyilənlər doğrudursa, və mən eşitmədim sizdən sizin qeydiyyatdan keçməməyinizin səbəbləri, yəni siz nədə itirirsiniz? Heç bir üstünlük vermir. Nələrdən siz özünüzü məhrum edə bilərsiniz? Heç bir şeydən.
Yeni qanun layihəsi tətbiq olunacaq. Yeni qanun layihəsi, yenə də təkrar edirəm, biz onun əleyhinəyi bu formada qəbulunun. Yəni, ola bilər ki, hansısa maraqlı bir siyasi partiyalar haqqında qanun qəbul oluna bilər və biz o zamana qədər düşünə bilərik ki, bəlkə də öz fəaliyyətimizə, qeydiyyat marağımıza yenidən baxaq. Bizi maraqlandırsa... Belə bir maraqınız olacaq. Belə bir dövlət maliyyələşməsi olarsa. Söhbət maliyyədən getmir. Ümumiyyətlə biz maliyyələşmə prinsipinə mənfi baxırıq, prinsip etibarilə. Biz əksinə hesab edirik ki, maliyyələşmə, siyasi partiyaların maliyyələşməsi idealda mümkün qədər az olmalıdır və yalnız müxalif partiyalara şamil edilməlidir. Niyə? Məsələn, İngiltərədə onsuz da iqtidar partiyası bütün resursları var. Məsələn, hansı partiya hakimiyyətə gəlirsə, o hökumətdən daha az maliyyə alır, nəinki müxalifətdə olan partiya. Çünki ideya yetişdirilməsi baxımından, araşdırma aparılması baxımından resursları hakimiyyət partiyasının istənilən halda çoxdur. Ona görə demokratik cəmiyyətdə müxalif partiya hökumətdən daha çox vəsait alır. Amma əslində biz onun da əleyhinəyik, prinsip. Yəni biz onun idealda, ideal vəziyyət deyil təbii ki Azərbaycanda, necə ki bir çox başqa ölkələrdə ideala ümumiyyətlə çətindir yetişmək. Ona görə müəyyən mənada o mümkündür. Amma bizim marağımız onunla bağlı deyil. Çox sağ ol, təşəkkür edəm. Biz kiçik bir fasilə ayrılırıq. Qaydanda isə siyasi partiyaların müstəqil fəaliyyəti mövzusunda müzakirəmiz davam edəcək. Kiçik fasilədən sonra. Respublikaçı Alternativ Hərəkatının idarəetinin üzvü. Mən bir-iki sözlə onu qeyd edeyim ki, siyasi partiyaların indiki siyasi proseslərdən kənarda qalmasının əsas səbəbi odur ki, proporsional seçki sistemi ləğv olunub. Yəni, bu günləri partiyalara getmək və siyasətlə məşğul olmaq, yəni bu demək olar ki, mümkünsüz bir hala gətirib. Bax, yeni təklif olunan qanun onsuz da hər bir halda bu problemi həll eləyə bilməyəcək. Bəs bunu, belə deyək, fundamental olaraq necə həll eləmək olar? Yəni, mümkündür mü ki, ümumiyyətlə, Azərbaycanda konstitusion dəyişikliklər olsun. Çünki bu məsələ məhz konstitusion dəyişikliklər nəticəsində aradan qaldırılır. Çox gözəl sualdır. Doğrusunu desəm, mən Azərbaycanın gələcək həyatı üçün proporsional sisteminin bərpasının tərəfdarlarından biriyəm. Lakin hər iki sistemin başlıca qayəsi vətəndaş iradəsini, millətin mövqeyini parlamentdə təmsil eləməkdir. Bunu ən mükəmməl formada həyata keçirməkdir. Hər iki sistemin özünə məxsus üstünlükləri və qüsurları var. Proporsional sistem bütövlükdə partiya siyasına verildiyindən vətəndaş fərd olaraq kimi seçdiyini bilmir. Partiyalar sanki ən zəif şəxsini belə vətəndaşa təqdim edib güclülərin fonunda seçdirə bilir. Majoritar sistemin qüsuru ondan ibarətdir ki, respublika miqyasında güclü bir insan gedib əyalətdə uduza bilir. Yəni, real mənada tayfa, qom əqraba, yerli iqtisadi və s. imkanlarına malik olan şəxs paytaxtdan gəlmiş və ölkə miqyasında tanınan insanı uda bilir. Zəmin, indi konkret sual ondan ibarətdir ki, min nəfər səsinə. Majoritarı, indiki sulu dairədə siz inanırsınızmı ki, ümumiyyətlə, hansısa konstitusion dəyişikliklər olmadan demokratik irəliləyişə nail olmaq mümkündür? Yox, majoritar sistemə malik olan ölkələr var ki, onlar kifayə qədər demokratik sayılır. Əgər başında Amerikadan götürsəz, onlarla ölkəni mən saya bilərəm. Yaxud da ki, proporsional sistem mövcud olan ölkələr də var ki, onlarda da kifayə qədər demokratiyanın ən üstün səviyyəsində gəlib çatıblar. Paralel şəkildə vətəndaşlar da öz iradələrinin qanunverici orqanda təmsil olunduğunu yəqin edir. Çox sağ olun. Çox qısa, yəni ki, buna ehtiyac görmürsünüz. Mən Azərbaycanın gələcək həyatında belə bir sistemin bərqərar olmasının tərəfdarlarındanam. Tərəfdarlarına, çox gözəl. Təşəkkür edirəm. İqam əlim, sizin bununla fikirləriniz sizə düşürmü? Prinsip etibarilə gələcəkdə Azərbaycanda proporsional sistemin də seçkilər sisteminə daxil olunmasını, bəli, biz də dəstəkləyirik. Çox sağ ol, təşəkkür edirəm. Növbə sizindir, buyurun. İqam əlim, müxalifət partiyadan nə demokratiya varmı? Əgər varsa, sədr seçkiləri zamanı alternativ namizətlər niyə olmur? Bu özünə inamsızlıq deyilmi? Bilirsiniz, hər kəs öz hərəkatının, öz siyasi partiyasının, öz qurumunun məsuliyyətini daşıyır.
Mən veya bizim həmkarlar, Respublikaçı Alternativin aparıcı şəxsləri, biz bütün müxalifətin məsuliyyətini daşıya bilmərik. Kimdə bu demokratiya var, kimdə yoxdur, özləri bilərlər. Bizdə var, bizdə deməli, bütün insanlar hər halda seçkilər, hərəkat daxili seçkilər formatında necə deyirlər, öz yerlərindədirlər, öz vəzifələrindədir və burada biz yeni hərəkatıq və indiyə qədər bizə qarşı hər hansı bir elə bir iddia olmayıb. Bizdə kollektiv rəylər toplaşır, təhlil olunur və ondan sonra ümumi siyasi mövqe ortalığa qoyulur. Yəni siz illərlə qurduğunuz və quracağınız təşkilatın rəhbərliyindən özünüzü bir gün gedən görürsünüz? Təbii ki. Görürsünüz? Təbii ki. Aydın, çox sağ ol, təşəkkür edirəm. Çox həvəssiz əl çaldınız. Yəni razı deyilsiniz. Səmimi deyildi cavab. Razı. Ümumiyyətlə əleyhinəsiniz. Bəs cavab səmimi idi də. Səmimi idi hesab edirsiniz. Buyurun, Natan. Natiq Cəfərli, Respublikaçı Alternativ Hərəkatının İdarə Heyətinin üzvü və icraçı katibi. Mənim sualım Zahid bəyədir ki, Zahid bəy, sizin partiyanı, biz sizin çıxışlarınızda daha çox Yeni Azərbaycan Partiyasının tərifini eşitdik. Sizin partiya, Ana Vətən Partiyası ilə Yeni Azərbaycan Partiyasının ideoloji fərqi nədən ibarətdir? Əgər heç bir fərq yoxdursa, sizin partiyanın mövcudluğunun səbəbi nədir? Öncə qeyd edeyim ki, Ana Vətən Partiyası 90-cı ildə yaranıb, yəni özünün təvəllüdünə görə digər partiyalardan daha yaşlıdır. Ən azı birinci bu faktı nəzərə alın. İkinci, dünya siyasi tarixi üçün, siyasi sistemlər üçün... Yəni 90-da da qeydiyyatdan keçib deyirsiniz? 90-cı ildə yaranıb, lakin 91-ci ildə qeydiyyatdan keçibdir. Və dünya tarixində də çox normaldır ki, prezident siyasətini müdafiə edən müəyyən bir bloklar, siyasi birliklər mövcuddur. 91-ci ildə qeydiyyatdan keçən siyasi partiya olub? Bəli, olub. Olubdur. O cümlədən bilirsiniz ki, 89-cu ildə əslində Azərbaycan Xalq Cəbhəsi qeydiyyatdan keçmişdi. Düzdür, o dövrdə onlar ictimai hərəkat kimi qeydə alınmışdılar. Mən yalnız onu vurğulamaq istəyirəm ki, əlbəttə bu fikirlər meydana gəlir ki, güclü hakim partiya olan yerdə digər qüvvələr niyə inteqrasiya etməsinlər? Əslində, majoritar sistemin tətbiqi sizin dediyinizi zəruri eləyir. Yəni, partiyalar öz imkanlarını bir araya gətirirlər ki, namizədləri seçkidə qalib gəlsin. Bunun üçün də proporsional sistemdən fərqli olaraq majoritar sistem 5-6 güclü partiya formalaşdırır. Və mən əslində majoritar sistemin üstünlüklərindən biri kimi bunu vurğulayardım. Bu həm də güclü 5-6 ideyanın deməsi olacaqdır. Güclü partiya modelləri olacaqdır. Strukturlaşma gedəcəkdir. İndiki kimi cəmiyyətdən tədric olunmuş, məsələn, müsavatın əski irsini öz marağım istismar eləyirəm deyə bir fəaliyyət olmayacaq. Xaç şəhbəsiyəm, barikada bir qaydasında 40-cı illərdə faşizmə qarşı bir hərəkatın ideyasını götürmüşəm, o cür fəaliyyət aparıram, ola bilməz. Çox təşəkkür edəm, müsavat burada yoxdur. Odur ki, gəlin biz qarşı tərəf olmadığı üçün belə etiqamlar etməyək. Növbə sizin buyurun. Cəzə verirsiniz, mən əlavə eləyim. Zahid bəy öz siyasi partiyası haqqında hansısa sözlər deyə bilər, amma ki, bunu artıq elmi ədəbiyyatda da, siyasi elmi ədəbiyyatda da adı var. Pek partiyalar, yəni ki, bir hansısa partiyadır. Almanya Demokratik Respublikasında da elə idi də, sosialist sistemində bir hakim partiya var idi və onun ətrafında pek xırda partiyalar vardı. Necə ki, sizin partiyada pek partiyadır və əslində heç bir siyasi sistemi sabitləşdirici funksiya və ya hər hansı bir funksiya daşımır. Onun sadəcə məqsədi görüntü yaratmaqdır ki, çox partiyalılıq görüntüsü yaratmaqdır. Mən artıq hətta deməli, Dövlət Departamentinin yazılarında Azərbaycandakı siyasi parlament siyasi partiyalarının adlarının necə deyilmişdi, onu heç bəlkə də bilmirəm, düzgün olar, düzgün olmaz onu dilimə gətirsəm, amma onların hamısına cip partiyaları deyilmişdi. Çox sağ ol, zaten siz buna reaksiyonu bu cür iddiamları mütləq cavablandırmalıyam. Əvvəla bizim qalaktikaya uçmaq fikrimiz yoxdur. O cür istilahlar da məli gəlir ki, real vəziyyət ifadə eləmir. Əslində, biz nəyi cəmiyyətə çıxara biləriksə, o gücdə, o imkanlarda fəaliyyət aparırıq. Və iddialarımız da potensialımızdan böyük deyil. Eləyə qalsaydı, mən sizin 4-5 nəfərlik
bir fəaliyyətinizi daha başqa adda qoyardım. Və sizi o əgər məxfi yazışmalara istinad edirsinizsə, orada da sizə bağlı mühüm bir ittiham vardır. Əgər siz birinin üstünü açdıqsa, deyim şəxsən sizə. Aha. Ki, xahiş edirsiniz ki, dövlət rəhbərliyinə görüşlər baş verməsin, bu onun mövqeyini gücləndirir və bizim üzərimizdə onun imkanlarını artırır. Bu da sizə yönələn ittiham. Biz orada... Ama siz İlgan Hanım dediği o ifadeni kabul ediniz mi ki CİP partiyası, PEK partiyası, yani siz buna iddialısınız ki həqiqətən siz YAP'dan farklı bir partiyası, siz sabahları YAP'ın mənafiyyine xalal getirebilecek bir tənqidlə çıxış eləyəbəsiniz, çünkü bayağıdan siz ona yalnız müdafiə edirsiniz. Fərqli mövqələr göstəririk, fərqli ideyalara da malik oluruq, lakin prinsipal məsələlərdə Azərbaycan Prezidentinin siyasi dəst xəttini, üslubunu, kursunu həyata keçirdiyi bütün fəaliyyəti müdafiə edirik və Cənab İlham Əliyev özümüzün liderimiz hesab edirik və bu çox normaldır. Və əgər müxalif qüvvələrdə belə bir vahid komanda, vahid ideya halında birləşə bilsəydilər, necə ki buna alternativ qaydada çalışırlar, amma alternativ adını verməklə deyil, sadəcə cümhuriyyətçi ideyalarla silahlanmaqla da deyil, gərək bilirsiniz, hakimiyyətə alternativ olmaq üçün də. Və sizin dediyiniz PEK, CİB və əllə idarə olunan, bəlkə pultla idarə olunan qüvvə statusundan çıxmaq üçün də gərək real qüvvə olasan. Yəni bunu adından elan edənmək istatını deyil. Xırda məsələlərdə fərqlisiniz də Yeni Azərbaycan Partiyasından, doğrudur mu? Yəni xırda məsələlərə görə insan gedib partiya yaradar, xırda məsələlərə görə rayon təşkilatında müəyyən müzakirələr gedər filan, başqa şey. Yəni əslində, bax bu cür partiya quruculuğudur ki, Azərbaycanda siyasi partiya sistemini məhv edib. YAP daxili, YAP'ın peykləri daxil, müxalif, bəzi müxalif partiyası deyirlər onlara, onlar daxil. Azərbaycanın bütün partiya, siyasi partiya sistemi böhran içindədir və biz Respublikaçı Alternativ olaraq həm öz fəaliyyətimizlə, yəni ki, qeydiyyatdan imtina və başqa formada fəaliyyət, həm də ki, ideoloji alternativlərimizlə hansı ki ortalığa qoyuruq, biz bütün bu sistemə, yəni iqtidarlı, müxalifətli sizin bu siyasi partiya sisteminin əleyhinəyik. Çox böyük iddiadır, açıq deyim. Siz əgər buradakı komandaya istinad edirsinizsə, bunlar sizin yox. Cəmi 4 nəfərlik bir heyətlə iştirak edirsiniz. Azərbaycan cəmiyyətində də elə bu efirdə də. İkinci, partiyaların o qüvvələr ki hakimiyyətə iddia edirlər, onların ciddi siyasi böhran halında olduğunu biz dəfələrlə vurğuluyurduq və mən birinci giriş nitqimdə buna işarə elədim. Və illər ərzində daxili demokratiyanı məhv eləyərək, heç bir alternativ qoymadan fəaliyyət apararaq Azərbaycan cəmiyyətinə hər hansı bir ideya, təşəbbüs mövqeyi, alternativ proqramlar qoya bilmədən fəaliyyət aparmaqdır. Siz yəni Azərbaycan Partiyasından danışırsınız indi. Siz qəti şəkildə, mən müxalifətə işarə elədiyimi söylədim. Yəni çox bənzərdir. Amma unutmayın, yəni Yeni Azərbaycan Partiyasından beynində, təfəkküründə, xəyalında vuruşmaq hələ sizi böyütmür. Çox təşəkkür edirəm, gəlin biz formatımıza qayıdaq. Hər halda biz auditoriyanın suallarını eşitməliyik. Buyurun. Mən İlqar bəyə belə bir sual vermək istədim ki, real nədir? Partiyadır, klubdur, dərnəkdir, birlikdir və bir də sizin hesab etdiyiniz üstünləriniz xalqa nə verə bilər? Biz hərəkatıq. Bizim təklif elədiklərimiz fərqli siyasətlərdir. Həm pensiya siyasətindən tutmuş, xarici siyasətə qədər, mədəniyyət siyasətindən tutmuş, iqtisadi siyasətə qədər biz bütün sahələrdə bir sıra alternativlər ortalığa qoymuşuq. Onlar dərc olunur və onlar indi biz media imkanlarımız o qədər yoxdur, amma internetdə çox yayılıb və kifayət qədər dəstək də qazanıb. Sual odur ki, Azərbaycana nə verir? Azərbaycana nə verir? İş ondadır ki, siyasi partiyaçılıq bu əslində bir maddi istehsal sahəsi deyil. Bu ideya istehsalıdır, bu platformalar və baxışlar istehsalıdır. Biz yeni baxışlar ortalığa qoyuruq və bu yeni baxışlar, biz o yeni baxışları doğru sayırıq. Kimsə bunu bir qədər də üzərində işləməyə tövsiyə edə bilər. Kimsə deyə bilər ki, siz yanlış mövqedəsiniz. Amma bu tartışmalar, bu müzakirələr olmayınca Azərbaycan ümumiyyətlə irəliləyə bilməyəcək. Tarixi mənada, tarixi Azərbaycanın gələcəyi olmayıb. Necə ki, məsələn, Sovet blokunun dağılmasının əsas səbəbi ondan ibarət idi ki, Azərbaycanda da, Sovet İttifaqında da heç bir müzakirələr yox idi. Bir partiya idi, onda Komünist Partiyası idi, indi Yeni Azərbaycan Partiyasıdır. Hər şeyi diktə eləyir vətəndaşlara, insanlara, siz nə düşünməlisiniz, kimə hansı adla müraciət eləməlisiniz və hansı faktlar, faktı hansılarsa uydurmadır. Bunlar aradan
kaldırılmayınca Azerbaycan'da inkişaf olmayacak. Ve Teşekkür ederim. Sizin vaxtınız bitir. Çok sağ olun. Son sual. Sualım Zahid Bey'dir. Zahid Bey, siz dediniz ki 90-cı illərdə demokratiyanı ortaya koya bilmədi partiyalar. Ama siz özünüz dediniz ki biz 90-cı ildə qeydiyyatdan keçmişik, 91-ci ildə. Yani siz de demokratiyanı ortaya koya bilmədiniz mi? Bu suala cevap vereceğim ama önce doğrusu Sevinç Hanım'dan gözlüyordum ki İlqar Bey'in Yeni Azərbaycan Partiyasının adını artık üçüncü dəfə öz maraqları için istismar eləməyinə karşı çıxacaqdır. Yeri gelmişken qeyd edeyim ki, aslında elə siz dediniz ki, eğer küçük gruplar zərbə vurursa, eyni grup halında da fəaliyyət göstərirsiniz. Ama hərəkat doğrudan doğruya adına uyğun Azərbaycan cəmiyyətini büyük bir miqyasda təşkilatlandırmağı bacarmalı və hakimiyyətə o siyasi müqamət gücünü ortaya koymalıdır. Bu görünmüyübdür. Virtual məkanda ola bilər ki, siz 5-6 layihə və qərb texnologlarından hansısa kalkulyasiya üsulunda götürüb təqdim edə bilərsiniz. Hələ bu Azərbaycan cəmiyyətində çıxmaq da deyil. Azərbaycan milləti sözün həqiqi mənasında o qüvvə mərkəzlərini, güc və digər o təşkilatları, o strukturları görmək istəyir. Həqiqətən də siyasi sistem onda mükəmməl işləyir ki, onun müxalif bucağı da olsun. Bu Azərbaycanın hakimiyyətinin günahı deyil ki, burada güclü iqtidar, zəif müxalifət və ya zəif digər qüvvələr mövcuddur. O cümlədən kommunizmlə və kommunistlərlə və s. bu cür paralelliklə siz uzun o, yəni 10 illər boyu dediyimiz o 90-cı illərin qüvvələrin dediklərini təkrarlayırsınız. Bayaqlar söyləmişdiniz ki, siz onların məsuliyyətini daşımırsınız və 90-cı illərin qüvvəsi də deyilsiniz. O ki, qaldı xanımın sualına. Mən onu vurguladım ki, partiyalar əslində Avropa həyatı üçün, sizin dediyiniz o demokratik sistemlər üçün güclü bir səviyyə gəlib çatmağı üçün birinci daxilini demokratik səviyyədə qurmalıydılar. Bundan rotasiya aparmalıydılar. Kadrları yeniləşməliydi. Biz görməliydik ki, ən müasir, ən qabaqçıl universitetləri qutaranlar gəlib özünün taleyini müxalifətə bağlayır. Azərbaycan xalqı o qüvvələri maliyyələşdirir, onların gələcəyinə, gələcək layihələrinə investisiya qoyur. Bu görünmür ortada. Xalqsız müxalif qüvvələr mövcuddur. Güclü hakimiyyət partiyası. Çox sağ ol, təşəkkür edirəm. Mən burada söhbət dayandırmalıyam, çünki biz kiçik partilə ayrılırıq. Sonra yenə birlikdəyik. Biz açıq söhbətə baxırsınız və biz siyasi partiyaların fəaliyyəti mövzusunu davam etdiririk. Mən bayaqdan sizi dinləyirəm və bir şey soruşmaq istəyirəm. Siz partiyanın tarixini kifayət qədər bizə təfərrüatlı açdınız. Neçə üzvünüz var bugün? 10 minə qədər. 10 min üzvü var partiyanın? Bəli. Rəsmi? Heç şübhəsiz. Ardındır. Bəs mən doğrusu bundan az təsəvvür edirəm bir rəqəm eşidəcəyimi. Əgər bəs parlamentdə neçə üzvünüz var? 2. İki. Yəni bu o deməkdir ki, əgər yeni qanun qəbul olunarsa siyasi partiyalara dair və siyasi partiyaların dövlətdə maliyyələşməsi məsələsi reallaşarsa, siz buna iddialı bir partiya olacaqsınız, elə deyilmi? Heç şübhəsiz. Parlament partiyası olmaq bu statusu, bu imkanı, bu hüququ verir. Amma unutmayın, orada qazanılan səslər təkcə məni partiyalı bir insan kimi, partiyalı bir xadim kimi görərəkdən edilməyibdir. Azərbaycan insanı, mənim konkret təmsil elədiyim Bərdə vətəndaşı, Bərdə cəmatı, mənə bu səsini, iradəsini, mövqeyini verərəkdən parlamentdə təmsilçilik haqqını qazanmışam və beləliklə gələcəkdə məhz parlamentdə təmsilçilik formatına uyğun maliyyələşmə modeli seçiləcəksə, o halda bir səsin maddi kvalitə olacaq. Aydındır. Siz bayaq dediniz ki, dövlət qeydiyyatına istəmirsiniz də, bunun sizə lazım da deyil, amma belə bir cümlə də işlətdiniz ki, əgər bu qanun qəbul olunar, siz yenidən bu barədə düşünə bilərsiniz. Yox, biz o maliyyə... Hesab edirsiniz mi ki, ümumiyyətlə bu qəbul olunarsa, sizin partiya doğrudan da dövlətdə maliyyələşə bilərsiniz? Birincisi, biz hətta bizə təklif olunsa hansısa simbolik və ya hər hansı bir böyük məbləğlər, biz ondan imtina edəcəyik. Niyə, sizə pul lazım deyil? Birincisi, bizə yeni qanundan nə lazımdır? Bizə yeni qanundan o lazımdır ki, əgər qeydiyyat üçün biz qeydiyyatı hansı halda qeydiyyata gedə bilərik? Əgər qeydiyyat bizə maddi, yəni pul formasında yox, amma canlı efir formasında, dövlət kanallarında, ictimai kanallarda vaxt versə. Bax, onu bizə versinlər, bizə vəsait lazımdır. Vəsaitə gəldikdə mani olmasınlar ki, bizi dəstəkləyən insanlar bizə maliyyə dəstəyi versinlər. Çünki hazır ki, vəziyyətə bəli, hal-hazırda siyasi partiyalara hər hansı bir şirkət mi, hər hansı bir iş adamı mı maliyyə dəstəyi vermək istəsə, biz bilirik Azərbaycanın indiki şəraitində o şirkəti, o iş adamını nələr gözləyə bilər. Halbuki bütün dünyada maliyyəni əsasən siyasi partiyalara dövlət deyil,
iş adamları və fərdlər verirlər. Bu dəyişikliyin məqsədi isə ondan ibarətdir ki, siyasi partiyaların maliyyəsində dövlətə bağlıdır. Da onda get siyasi partiyaları bir idarəyə çevir, orada da bir müdür qoy, otursun orada, məsələn, Zahid Oruc kimi danışsın ki, mən siyasi partiyayım. Siyasi partiyanın maliyyə mənbəyi üzvlər olmalıdır və deməli, iyanələr verən şirkətlər və ya iş adamları. Da siyasi partiyalar dövlətin əlinə baxmamalıdır. Mane olmasınlar bize. Görünür ki, açıq İlqar bəyin təsəvvüründə bu dövlət başqa bir millətindir. Ona görə də dövlətin verdiyi vəsaiti də bu qədər ögey hesab edir. İkincisi, əgər doğrudan da qərb praktikasında özünüzün yaxınlığını iddia edirsinizsə, əksər ölkələrdə bu maliyyələşmə var. Lakin onlar sizdən fərqli onu tələffüz edirlər. Onlar qeyd edirlər ki, bu vəsait o partiyanın cəmiyyət üçün faydasına ekvivalent vətəndaşların vergisindən ödəmədir. Partiya isə ona ekvivalentində cəmiyyətə ideyalar, siyasi fikirlər, qabaqcıl proqnozlar, təhlillər və s. verir. Yəni qarşılıqlı bir əks əlaqə sistemidir. İlqar bəy, məsələn, bəlkə ümumiyyətlə müstəqillik olmalıdır. Nəyə görə? Yox, o dediyi yəni bilavasitə sahibkardan, hansısa subyektlərdən asılı və yaxud üzvlükdən asılı. Bu əslində bayaqları eyniləşdirmə apardığı Kommunist Partiyası modelidir və yaxud da ki, keçmiş totalitar quruluşlardakı modeldir. Bilavasitə üzvlüklərdən. Birləşmiş Ştatlarda primary sistemidir, bilirsiniz. Sərt üzvlük qaydası modeli yoxdur. Seçkilərə cəmi bir il qalmış. Heç kimi başqa partiyaya üzv olmaqda qınamır. Bugün demokratlardasan, gələn 5 illikdə başqa bir namizədi seçirsənsə, respublikaçıların mövqelərini müdafiə edir. Siz bir şey unudursunuz ki, siz iddialısınız bu yardıma. Heç şübhəsiz. Ona görə ki, sizin ümumiyyətlə parlamentdə millət vəkilləriniz var. Tamamilə doğru. Onlar dövlətin, onlar siz milli parlamentdə millət vəkiliniz ola bilər. Bilirsiniz, onlar dövlətin ümumiyyətlə hər payladığı imtiyazlara iddialıdırlar. Biz hesab edirik ki, dövlət heç kimə imtiyaz, pay filan paylamasın. Dövlət imkan versin ki, istənilən iş adamı çalışa bilsin. İstənilən yaradıcı adam çalışa bilsin. İstənilən siyasi partiya çalışa bilsin. Bax, bu azadlıqları biz istəyirik. Bizə lazım deyil ki, dövlət bizi tənzimləsin. Nə bizi, nə şirkətləri, nə biznesi həddindən artıq tənzimləyəndə bu artıq ələbaxımlıq sistemi yaradır, bu artıq inhisarçılıq sistemi yaradır. Həm siyasətdə, həm biznesdə prinsipcə oxşar qaydalardır. Və bizdə də yeri gəlmişkən, bizdə də üzvlük kifayət qədər çevikdir. Biz də üzvlərimizin qeydiyyatını aparırıq. Lazım olarsa, hal-hazırda təxminən 600-700 üzvdən biz danışa bilərik. Və gələcəkdə təbii ki... Amma bu şişirdirmiş rəqəm deyil, siz bilirsiniz. Yox, bizdə hamısı qeydiyyatdadır. Təşəkkür edəm. Cəmi bir əlavəm var. Əvvəla, Azərbaycan büdcəsi dövlətin sadəcə çap maşınından deməli, istehsal elədiyi vəsaitlər deyil. 85% özəl sektorun hesabına formalaşır. Bunu biləsiniz və o vəsaitlər Azərbaycan xalqınındır. Özəl sektorun adı BP-dir, British Petroleum-dur. Mən sizi kəsmədim. Və bu Azərbaycan millətinindir və partiyaların maliyyələşməsinə dönən vəsaitdə deməli Azərbaycan millətinin özünündür. İkincisi, siz imtiyazlardan imtina etmirsiniz. İcazə verirsiniz. O imtiyazlara layiq olmaq gücünə malik deyil. İcazə verirsiniz, mən deyim. Azərbaycan büdcəsinin 15 milyardlıq Azərbaycan büdcəsinin deməli yarısından çoxu 9 milyardı bir dəfəlik neft gəlirlərdi. Hansı ki beynəlxalq neft şirkətləri onu. Üstəgəl onun 3-4 milyardı təxminən digər neft şirkətlərindən alınan vergilərdir. Yəni ki bu cür siyasi partiyalar, cip siyasi partiyaları deyirlər indi onlara, tek siyasi partiyalar deyirlər. Bunlar hamısı gözümün, bunların hepsi refirdə gedəndir. Hamısı göz tikiblər dövlət maliyyəsinə. Bunların hamısı dövlət maliyyəsinə gözünü tikiblər. Mən istəyirəm ki, biz... Siz bu qədər də qərbdən aldığınız 5-10 manata görə özünüzü bu qədər tox aparmayın. Zaman gələcək, siz də gəlib o vəsaitə alaşacaqsınız. Mən istəyirəm ki, biz siyasi partiyalar qanununda yer alan digər maddələrə də çox az qısa da olsa bir nəzər yedirik. Onlardan biri olan ibarətdir ki, partiya mənsubiyyətinə görə heç kəs təqib yaxud təzyiqə məruz qala bilməz. Sizcə belə bir maddəyə, belə bir təklifə, belə bir dəyişikliyə Azərbaycanda yer varmı, lüzum varmı? Olub mu bizdə belə bir təqib halları? Siz necə səbirirsiniz?
Mən düşünmürəm, əgər həmin partiyalar doğrudan da məhz siyasi əlamətlərinə, siyasi mövqələrinə görə təqib olunmuşdularsa, onda onların birinci gərək liderləri bu təqibi özlərində yaşayardılar. Sadəcə bunlar hədsiz üstünlüklər və imtiyazlar tələb edirlər dövlətdən. Qərbdə sizin gördüyünüz o böyük partiya ofisləri vətəndaşların və dediyimiz kimi insanlardan alınmış səsdən sonra vergidən əldə olunmuş o büdcə ilə, partiya büdcəsi hesabına formalaşır. Bizdə isə deyirlər, 50 partiya var, deməli, dövlət bunların hamısı qarşısında. Mən sizə başqa sual verirəm. Mən elə məhz o suala gətirirəm. Dövlət bizim qabağımızda öhdəlilidir, bizə ofis versin və s. və s. və s. o cümlədən üzvlərimizlə bağlı da öhdəlikləri özlərinə götürsün. Ona görə mən sizə deyirəm, kimsə öz üzərində dövlətin hansısa qurumlarının təsirini, təzyiqini hiss edən ki, bunu siyasiləşdirir və bu hakimiyyət uğrunda mübarizənin çox yaxşı bir barrikadasıdır. Dərhal ondan istifadə edib beynəlxalq qüvvələrdə bu prosesi cəlb eləmək mümkün olur. Çox üçüncü hissədə dəqiqə yarımlıqda yoxdur. Çox xahiş edirəm nəzərə alsın. Qısa cavablar. Siz hesab edirsiniz ki, var mı belə bir təklifə yer? Təqiblər. Yəni siyasi partiya mənsubiyyətinə görə vətəndaşların təqib və təzyiqə məruz qalmasının qadağan olması. Azərbaycanda olub mu belə hallar? Onu bilirsiniz, qadağan eləməklə deyil. O xoş iradə nümayiş etdirilərək, siyasi iradə nümayiş etdirilərək həyata keçiriləcək bir siyasətdir. Siz bunu siz qanuna görürsünüz bunu. Azərbaycanda siyasi təqiblərin olmasını sübut eləmək üçün uzağa getmək lazım deyil. Azərbaycan çox mötəbər beynəlxalq təşkilatlarının üzvüdür. Hansı ki, bunlardan biri Avropa Şurasıdır, digəri ATƏT-dir və ATƏT-in də deməli Avropa Şurasının da təşkilatın, bu iki təşkilatın fundamentində demokratiya prinsipləri, azadlıqlar prinsipləri durur. Və bütün bu təşkilatların hesabatlarında açıq aydın göstərilir ki, insanlar siyasi baxışlarına görə təqib olunurlar. Və bu o qədər aydın gerçəklikdir. Nəcə baxı, siz bunu burada, azar şəkildə burada deyə bilirsiniz, heç bir təqibə məruz qalmasın. O dərəcədə aydın bir faktı ki, bunu ümumiyyətlə müzakirəyə de, o qədər aydın faktı. Ümumiyyətlə müzakirəyə ehtiyac yoxdur. Yəni siz sabah bir mitin keçirmək istəsə, məsələn, şəhərin mərkəzində, yaxşı mərkəzində olmasın deyək ki, Matadromda. Sabah sizin üzvlərinizin həmin mitingdə iştirakına görə hansısa repressiya, təzyiqə qalmaq, məruz qalmaq imkanı var mı? Biz miting, bizim üçün fəaliyyət norması miting deyil. Elə siyasi partiyalar var Azərbaycanda, onlar düşünürlər ki, onların iş ümumiyyətlə üslubu hamısı bir də mitingdir. Biz miting deyil. Bax, mən sizə deyim, gələn ay və ya bu ayın sonu biz Azərbaycanın bir neçə şəhərlərində necə ki əvvəllərdə keçirmişdik, bəzi hallarda deməli müdaxilələr olmuşdu. Biz yenə deməli Gəncədə və başqa şəhərlərdə görüşlər keçirmək istəyirik. Doğrudur mu? Və ruslarının hansını öz vəsaitimizlə, maliyyə və donorla öz vəsaitimizlə görüşlər keçirmək istəyirik. Gəncədə, bax, bu ayın sonu və ya gələn ayın əvvəli biz görüş keçirmək istəyirik. Təqib olacaqsa, ona icazə verilməyəcəksə, siz bunu xəbərlərdən biləcəksiniz. Çox sağ olun, təşəkkür edirəm. Siz və sizin ideyalarınız və təşkilatınız, yəni hər hansı bir doğrudan gücü daşımadığından özlərində və yaxud da ki, ümumiyyətlə, əgər doğrudan da qanunlu fəaliyyət aparmaq istəyirsə, dövlət və dövlətin qurumları ona heç bir mənfi münasibətdə olmayacaqlar. O insanları polis və ya Azərbaycanın hüquq-mühafizə orqanları qarşılayır ki, onlar qanunu pozurlar. Müxalifətçilik fəlsəfəsi, mitingin və bu cür kütə aksiyalarının zuhur eləməsində özünü göstərəcəksə, bu müxalifətçilik deyil. İndi biz bayaqlar ondan danışdıqdır. Bizdə başqa fəlsəfə olmuyor. Həbsxanaya düşmədən müxalifətçi olmurlar. Siz də bayaqdan danışırsınız ki, partiya bir qrupun ideyaya istehsalıdır və s. və ilaxır. Amma hər halda Azərbaycanda biz səs verəndə partiya səs vermirik. Yaxud sizə verilən səs, ana vətən partiyasına verilən səs deyil. Zahid Oruca verilən səsdir. Elə deyilmi? Yaxud İlqar Məmmədov. O dəqiq sizə ayıra bilməzsiniz. Yəni politoloji nəzəriyyəyə götürsək, hər ikisi də əslində. Yox, müxtəlif yanaşmalar etmək olar. Amma partiyanın başıcı olaraq səsini müəyyənləşdirəcək model proporsional sistemdir. Bu dəqiqdir. Burada heç inkar olunmazdır. Ancaq yəni sizin dediyiniz həmin o sistem özü özlüyündə Azərbaycanda siyasi partiyaları müqavvaya çevirmirmi? Yəni siyasi partiya kimi fəaliyyət göstərmək ehtiyacı yoxdursa, əgər seçkilərdə. Sevinç xanım. Əgər dövlət mübarizə onsuz da ayrı-ayrı fərdlərin mübarizəsidirsə. Hakimiyyətin əleyhdarları dəfələrlə öz zəifliklərini, nəyin üzərində olduqlarını öz daxillərində müzakirə ediblər.
Onların arasındakı antagonizm, keçmişdəki bastırdıqları radioaktiv necə deyirlər, elementlər bunların bugünkü həyatını təhdid edir. Və cəmiyyət həyatında avantqard olmalısan, daşıyıcı qüvvü olmalısan ki, onunla hakimiyyət uğrunda mübarizədə real güc əldə edəsən. 92-ci ildə Ulu Öndər Naxçıvanda Azərbaycandan tədric olmuş tamam kənar bir məkandaydı. Amma insanlar ona pənah aparırdılar. Niyə? Çünki bizim ağ ev dediyimiz ev burada qalmışdı, prezident aparatı. Amma insanlar Heydər Əliyevin hakimiyyətini, mənəvi hakimiyyətini öz üzərlərində hiss edirdilər. Sonra da o rəsmiləşdi. İndi bunlar güya mənəvi hakimiyyət uğrunda kimlərsə mübarizə aparırlar. Necə? Axı bir şəxs qəzetdə dediklərini, sizin dediyiniz o mərkəzi meydanlarda ya bir heybətə getmək istəmədikləri yerlərdə elan edəcəklər. Nəyi dəyişəcək? Dalğa effekti vermir. Cəmiyyət bunların dediyinlə yaşamır. Həyatını bunlarla qurmur. Bircə dənəsinin fikrinlə yaşamır. Siz mənə bir partiya sədri göstərin ki, onun mövqeyi Azərbaycan cəmiyyətində heç olmasa 10 gün müzakirə predmeti olur. Var mı belə? Heç İlqar bəy Azərbaycan cəmiyyətinin bircə faizi tanıyır mı? Mən onun yəni bu fikrə ümumiyyətlə münasibət bildirmək düzgün olmazdı. Çünki Zahid bəy indi respublikaçı alternativə qarşı danışmırdı. Başqa siyasi partilara danışırdı qarşı. Hansı ki 20 ildə onların rahat deməli müxalifətidir. Onları danışsınlar. Öz aralarında bir-birlərini nə qədər tənqid eləyirlərsə eləsinlər. Sadəcə Azərbaycanda yeni nəsil siyasi və ictimai birliklərin, hərəkatların yaranmasına, fəaliyyətinə əngəl qoymasınlar. Çünki Azərbaycanın gələcəyi oradadır. Azərbaycanın gələcəyi gənclikdədir. Biz artıq verişimiz sadəcə olaraq başa çatmaq üzrə. Mən odur Avropa Şurasına yeni qanun layihəsini təqdim etmişik. Sizin bununla bağlı son fikirləriniz. Dəstəkləyirsinizmi? Dəstəkləyirsinizmi siz bu qanunu yoxsa yox? Mən onu dəstəkləyə bilmərəm, çünki mən onu görməmişəm. Necə ki, 9 milyonluq Azərbaycan xalqı da onu görməyib. Xaricilərlə məsləhətləşmək əvəzinə azərbaycanlılarla məsləhətləşmək lazım idi. Qanunu əvvəlcə bizə göstərsinlər, sonra xaricilərə göndərsinlər. Çox təşəkkür edirəm, çox qısa sürdürəyiniz. Sevinç xanım, unutmamışsınızsa eyni cümlə ilə başlamışdılar, amma bunların da fəaliyyəti daha artıq dərəcədə xarici qurumlarlandı. O ki, qaldı yeni partiyalar, yeni qüvvələr. Bu məsələdə fikir ayrılığımız yoxdur. Mən həqiqətən Azərbaycan cəmiyyətinin yeni qüvvələrə, yeni siyasi partiyalara, yeni siyasi təmsilçilərə, şəxslərə və ya liderlərə ehtiyacı olduğunu hiss edirəm və bunun Azərbaycan cəmiyyəti tərəfindən də bir ciddi sosial sifariş olduğunu qeyd edirəm. Güclü İlham Əliyev var, digər qüvvələr də 1, 3, 5, 10 yaxşı ideyalar və güclü liderlərini formalaşdırsınlar. Təşəkkür edirəm. Biz Avropa Şurasına, daha doğrusu Venesiya Komissiyasının təqdim olmuş qanun layihəsini müzakirə edirik, yaxud müzakirə etməyə cəhd göstərirdik. Hər halda bizdə olan məlumatlar əsasında. Siz açıq söhbətə baxırdınız və mən hər iki qonağa, hər iki siyasətçi və onları dəstəkləyən adamlara, qonaqlarımıza öz təşəkkürümü bildirirəm. Gələn həftə yenə bir yerdə olacağıq. Sağ olun.